13-cü hissə. Linza ustası Baruch Spinoza. Əksər dinlər Allahın haradasa dünyadan kənar bir yerdə, güman ki, cənnətdə olduğunu təbliğ edirlər. Baruch Spinoza isə qeyri-adi mövqe tutaraq dünyanın özünün Allah olduğunu düşünürdü. Öz fikrini izah etmək üçün o, Allah və ya təbiət adlı əsər yazaraq, bunların ikisinin də eyni şey olduğunu izah edibdir. Allah və təbiət eyni məfhumu bildirmək üçün istifadə edilən iki müxtəlif sözdür. Allah təbiətdir və təbiət isə Allah. Bu, panteizmin bir formasıdır, yəni Allahın hər şey olduğuna inamdır. Bu yanaşma onun üçün bir sıra problemlər yaratmış radikal ideya idi. Spinoza Amsterdamda Portuqaliyalı bir Yahudi ailəsində doğulmuşdu. O zamanlar Amsterdam təqibdən qaçan insanların axışdığı şəhər sayılırdı. Lakin burada da malik olacağınız nəzər nöqtəsinin bəlli bir həddi var idi. Yahudi dini mühitində böyüsə də, Spinoza 1656-cı ildə güman ki, qeyri-ənənəvi baxışlarına görə Rabbin tərəfindən lənətlənmiş və sinagogdan qovulmuşdu. Amsterdamı tərk edib Haqada məskunlaşmış və həmin vaxtdan Yahudi adı Baruch Spinoza ilə deyil, Benedikt de Spinoza kimi tanınmışdı. Əksər filosoflar həndəsəyə maraq göstərirdilər. Antik Yunanistanlı Evklidin müxtəlif həndəsi hipotezləri, sadə aksiyomlar və ya başlanğıc ideyalar, üçbucağın bucaqlarının cəminin iki düz bucağa bərabər olması kimi nəticələrə qədər inkişaf etmişdi. Filosofları həndəsəyə cəlb edən sadə bir nöqtədən başlamaqla, məntiqi ardıcıllıqla gözlənilməz nəticələrin əldə edilməsi idi. Aksiyomlar doğrudursa, nəticə də doğru alınmalıdır. Bu cür həndəsi əsaslandırma René Descartes və Thomas Hobbesu da vaxtilə ruhlandırmışdı. Spinoza həndəsəni sadəcə sevmirdi. Yazılarında fəlsəfənin həndəsi olduğunu iddia edirdi. Etika kitabındakı dəlillər həndəsi dəlillərə bənzəyir. Onlar aksiyon və təriflərə də malikdir. Onlar da həndəsi məntiq kimi inkar edilməz olmalı idilər. Lakin fiqurların bucaqları və çevrənin əhatəsini araşdırmaq əvəzinə, onlar Allah, təbiət, azadlıq və emosiyalardan bəhs edirdilər. O, bu məsələlərin də üçbucaq, kvadrat və dairənin əsaslandırıldığı kimi əsaslandırıla biləcəyini düşünürdü. Hətta kitabdakı hissələr QED qeydi ilə bitirdi ki, bu da Latın dilindən tərcümədə isbat edilməlidir mənasını verən və həndəsi kitablarda istifadə edilən quid erta demonstrandum ifadəsinin qısa şəklidir. O, dünyanın əsaslandığı struktural məntiqin mövcudluğuna və burada bizim yerimizi şuurun müəyyən edə biləcəyinə inanırdı. Heç nə təsadüfən baş vermir. Hər şeyin müəyyən məqsədi və prinsipi var. Hər şey böyük bir sistemin tərkib hissəsidir və bunu anlamağın ən uyğun yolu düşünməkdir. Fəlsəfəyə bu cür yanaşma, müşahidə və eksperiment əvəzinə məhz düşünməni vurğulamaq çox zaman rasionalizm adlandırılır. Spinoza tənhalıqdan həzz alırdı. Təlimlərini davam etdirmək üçün yalnızlıqda kifayət qədər vaxta və zehni rahatlığa malik idi. İctimai institutun bir hissəsi olub, Allah haqda şəxsi düşüncələrini aşkar bəyan etməmək, yəqin ki, daha təhlükəsiz vəziyyət idi. Bu səbəbdən də onun ən məşhur kitabı Etika yalnız onun ölümündən sonra nəşr edilmişdi. Güclü mütəfəkkir kimi artıq sağlığında məşhurlaşmasına baxmayaraq, o, Heidelberg Universitetinin dəvətini rədd eləmişdi. Ona baş çəkən qonaqlarla isə öz düşüncələrini bölüşməkdən həzz alırdı. Filosof və riyaziyyatçı Gottfried Leibniz də o qonaqlardan biri idi. Spinoza çox sadə həyat sürürdü. Özü üçün ev almaq əvəzinə kiçik mənzil kirayələmişdi. Pula o qədər də ehtiyacı yox idi. Dolanışığını linza düzəltməklə və öz fəlsəfəsini sevən bəzi insanların kiçik ianələri ilə təmin edirdi. Onun düzəltdiyi linzalar teleskop kimi elmi alətlərdə istifadə edilirdi. Və təəssüf ki, onun 44 yaşında erkən ölümünə də elə bu məşğuliyyətin səbəb olduğu ciyər infeksiyası yol açmışdı. Yonduğu linzalardan qopan mikroskopik hissəciklər nəfəs yoluna gedərək ən nəhayət onun ciyərini zədələmişdi. Əgər Allah hüdudsuzdursa, o halda Allah hər şeydə təzahür etməlidir, deyə düşünürdü o. Kainatda Allahın təzahüründən məhrum nə isə tapılarsa, bu Allahın heç də hüdudsuz olmadığını göstərər. İçi bizdə daxil, daşlar, şüşələr və mövcud olan hər şey
Allahın bir hissəsidir. Bütün bunlar son dərəcə mürəkkəb bir küllün tərkib hissəsini təşkil edir və mövcud olan hər şey Allahın bir hissəsidir. Ənənəvi dinə inananlar Allahın insanları sevdiyini və dualara cavab verdiyini iddia edirlər. Bu isə antropomorfizmin, şəfqət kimi insani keyfiyyətlərin qeyri-insani varlığa Allaha şamil edilməsinin bir formasıdır. Bunun ən kəskin nümunəsi də Allahın uzun və ağsaqqallı, xeyirxah bir qoca obrazında təsvir edilməsidir. Spinoza'nın Allahı qətiyyən bu cür deyildir. O, qətiyyən heç bir şəxsiyyətə malik deyildi və heç nəyin fərqinə varmırdı. Spinoza'ya görə siz Allahı sevə bilərsiniz və sevməlisiniz, lakin bunun qarşılığında ondan hər hansı sevgiyi gözləməyin. Bu, təbiəti sevən adamın təbiətdən də sevgi gözləməsi kimi bir şey olardı. Əslində, onun təsəvvür etdiyi Allah insanların adət etdikləri təsəvvürdən o qədər dərin fərqlənirdi ki, onlar Spinoza'nın ümumiyyətlə Allaha inanmadığını və panteizminin də sadəcə bir görüntü olduğunu düşünürdülər. İnsanlar onu ateist və din əleyhdarı sayırdılar. Allahın insanların fərqində olmadığını düşünən bir ateistdən başqa nə ola bilərdi ki? Spinoza'nın nəzər nöqtəsindən isə o, Allahı sırf intellektual kimi sevirdi. Düşüncə sayəsində qazanılmış dərin anlamaya əsaslanan sevgi idi bu. Həm də bu şərti dini idi. Onu sinagogdan təcrid edənlər çox güman ki, haqlı imişlər. Spinoza'nın azad seçim anlayışı da ziddiyyətli idi. O, hər bir insan davranışının əvvəlki səbəblərin bir nəticəsi olduğuna inanırdı. Göyə atılmış daşın şüuru olsaydı, o öz istəyi ilə havaya uçduğunu düşünərdi. Halbuki onu havaya qalxmasının səbəbi kiminsə onu göyə tullaması idi. Qayıdıb yerə düşəndə də o bunu gravitasiyanın nəticəsi deyil, öz azad seçiminin nəticəsi kimi qəbul edərdi. İnsanlar da eyni cürdür. Biz nə etdiyimizi azad şəkildə özümüzün seçdiyimizi və həyatımıza nəzarət etdiyimizi düşünürük. Lakin bütün davranışlarımızın və seçimimizin hansı mexanizmlə nizamlandığını anlamırıq. Spontan, azad davranış ümumiyyətlə mövcud deyil. Bu cür düşünməsinə baxmayaraq Spinoza yenə də insanın hansısa məhdud seçimlərə malik olmasına inanırdı. Mövcudluğun ən pis formasını o bandaj adlandırırdı. Bütünlüklə emosiyaların ixtiyarında olmaq idi bu. Kimsə sizə qarşı pis bir iş görəndə və siz səbriniz daşıb qəzəblənəndə bu, mövcudluğun çox passiv forması olur. Siz sadəcə hadisələrə cavab verirsiniz. Xarici amillər sizin qəzəblənmənizə səbəb olur. Siz heç bir kontrola malik deyilsiniz. Bundan yayınmağın ən yaxşı yolu davranışı formalaşdıran səbəbləri, yəni sizi qəzəbləndirən hadisələri daha yaxşı anlamaqdır. Spinoza'ya görə emosiyalarla bağlı ən böyük nailiyyətimiz onların kənar amillərin təsiri ilə deyil, bizim öz seçimimizlə idarə edilməsidir. Bu seçimlər heç zaman tam azad olmasa da, aktivlik həmişə passivlikdən daha yaxşıdır. Spinoza tipik filosof idi. Heç kimin hazır olmadığı, qəbul etməyəcəyi, ümumi fikirlərə ziddiyyət təşkil edəcək fikirlər söyləməyə və öz mövqeyini müdafiə etməyə daima hazır idi. O, öz yazıları vasitəsilə kitabın oxucularına onunla razılaşmadıkları hallarda da təsir etməyə davam edirdi. Onun Allahın təbiət olması inancı vaxtilə başa düşülməsə də, ölümündən sonra bir sıra görkəmli pərəstişkarları meydana çıxmışdı. Onların arasında Viktoriya dövrünün dramaturgu Etika kitabını ingiliscəyə tərcümə etmiş George Eliot və 20-ci əsr fiziki məktubunda öz Allahına inana bilməsə də, Spinoza'nın Allahına inandığını etiraf eləyən Albert Einstein var idi. Artıq bildiyimiz kimi Spinoza'nın Allahı insan simasına malik deyildi və buna görə də heç kimi günah işlədiyinə görə cəzalandıra bilməzdi. Spinoza ilə eyni ildə doğulmuş John Locke tamamilə fərqli bir xətti təqib edirdi. Onun insan təbiəti haqda mühakimələri axirət günü baş verəcək şeylərə görə keçirdiyi narahatlıqlardan doğmuşdu.